Həcc ziyarətinə getmək istəyənlər üçün qiymət sənəd və tarix açıqlandı artıq. Hazırlaşırlar insanlar, paraların üstünə paralar qoyublar. Mən Azərbaycan vətəndaşları tanıyıram ki, bəlkə 10-cu dəfədir həccə gedir. Amma ona deyəndə bir 10 manat qonşuva kömək etmək istəmir, deyir ki, amma mən getməliyəm ora, deyir, orada məni çağırır ki, sən bura gəl. Gedir orada milyonlarını xərcdir, burada Azərbaycan vətəndaşına, qonşusuna, qohumuna 10 manat xərcləmək istəmir. Bu il həcc ziyarətinə getmək istəyən Azərbaycanlı zəvvarlar üçün qiymətlər açıqlanıb artıq. Bəli, Qafqaz Müsəlmanları İdarəsi məlumat yayıb. Bildirilib ki, bir nəfər üçün ziyarət paketinin qiyməti 5850 Amerika dolları təşkil edir. Aparıb biz ərəblərə. Nə var, bir dəfə dedim ki, ərəblərlə görüşmüyündə qadınlara, əgər bacarsız ərə gedin, hamı qışqırışdı ki, Sara əxlaqsızlığı təbliğ edir. Amma bizim azərbaycanlılar 5850 ABŞ dolları, 10 minə yaxın pul edirdi, aparırlar ərəblər üçün orada xərcləyirlər. Həmçinin ziyarət vahid formada təşkil olunacaq, havada nəqliyyatı ilə, yəni hava nəqliyyatı ilə həyata keçiriləcək ziyarət üçün tələb olunan sənədlər aşağıdakilərdirlər. Ümum vətəndaş pasportu, şəxsiyyət vəsqəsinin surəti 3.3.5-4.5 cm ölçüdə, 2 ədəd ağ fonda çəkilmiş rəngli fotoşəkil, qadınlar tünd hicabda, sağlamlıq haqqında arayış. Qeyd edək ki, sənədlərin qəbulu 12 fevral 2024-cü il tarixdən itibarən iş günləri ərzində saat 10:00-dan 16:00-a kimi Qafqaz Müsəlmanları İdarəsinin Bakı şəhəri Mirzə Fətəli küçəsi 7 ünvanında yerləşən inzibati binasında aparılacaq. 10 minə yaxın pul edir də 5850 Amerika dolları. Özləri bilsin, pul onların, can onların, ürək də onların.